Allah'a and olsun, Furuq ağanın bir mövzəsini dinlədim. O mövzəni dinləyəndən sonra İmam-ı Zaman ağa ilə əhd-i peyman bağladın. Deyir, bir nəfər, ağa alimdən nəqlidir, deyir, bir nəfər gördüm, Məşədə ziyarətə gedirdim. Gördüm, bir cavan oturub, namazın vaxtı oldu. Gəldi bu şofirə yaxınlaşdı, dedi, ağa, maşını saxla, mən düşüm namazımı qılım. Şofir dedi, yox, saxlamayacam, qabaqda namazxanə var, orada qılarsan. Bu cavan açdı kaşlokun, pulu töktük, dedi, nə qədər pul lazımdır, götür, amma mən düşüm namazımı qılacam. Baxın eşqə. Deyir, mən gördüm bu cavan ta evinə çatana kimi belə elədi. Namazı düz vaxtında, bir dəqiqədə keçitmir, namazı vaxtında qılırdı. Deyir, mən gəldim bu cavana yaxınlaşdım. Dedim, ay cavan, sən niyə belə deyirsən axı? Evində də əgər namaz qıla bilərsən də namazı. Dedi, ağa, mən İmam-ı Zaman ağa ilə əhd-i peyman bağlamışam. Dedim, nə əhd-i peyman? Deyir, ağa, mən Amerikada təhsil almışam. Bir gün imtahan vaxtıydı, həmişə metro ilə gedib gələrdim evə. Amma deyib, nəsə imtahan vaxtı avtobusla gedəsi oldum. Deyir, nəsə maşın yolda xarab oldu. Qaldım, əgər mən imtahana gedib çatmasaydım, mənim bir ildə qalıb gərək orada oxuyardım. Deyir, birdən nənəmin sözü yadıma düşdü. Dedi, bala, bizim bir imamımız var, İmam-ı Zaman ağadır. Hərçənd ki, hava çətinliyə düşsən, onu səslə, o sənə kömək eləməyək. Həmişə sənin köməyinə o çatacaq, hətmən çatacaq köməyinə. Deyir, öz-özümə ürəyimdə dedim, Xudaya, İmam-ı Zaman ağa, and olab, deyir, mənə kömək ol, bu maşın düzəlsin, gedim imtihana çatım, sənə söz verirəm, bugündən namazı həmişə öz vaxtında qılacam, dəqiqə də keçirtməyəcəm. Deyir, bir də gördüm, biyabanlıqda taxılların arasından ərəb formasında, ərəb paltanı bir kişi çıxdı. Gəldi, maşının qabağına əlim vurdu, şofirlə İngiliscə danışırdı. Bu şofirə dedi ki, xodda maşın xodda düşəcək. Şofir xoddadı, maşın düzəldi. Mən avtobusa minəndə bu ərəb mənə fars dilində dedi. Biz dediyimiz sözə əməl elədik ya, qalmısan sən. Görüm sən də öz verdiyin vədiyə əməl eləyəcəksən. Ey cavan, bu məclisdən əli boş getmə. Bu gündən İmam-ı Zaman ağaya söz verdirən ağa, vallah bir də günah eləməyəcəm. Ağa, sənə söz verirəm, vallah bir də günah eləməyəcəm. Əhd-i peyman bağla İmam-ı Zamanla. Tərk elə günahları. Allaha and olsun, nəfsin üstə bir addım qoysan, ikinci addım Əhl-i Beytin qapısındasan. İmam-ı Zaman ağa, ağa, nə olar bizim məclisimizə bir dəfə bax, dünya və ahirətimizə bəs eləyəcək. Ağa, sənə and verirəm, xanım Zəhraya xatir, Əbəlfəz ağaya xatir. Ağa, sən özün deyirsən ki, o adlar harada gəlsə, mən özüm gələcəm o məclisə. Nə olar ağa, bir dəfə bizim məclisimizə nəzər sal ağa. Ağa, bilirəm bu məclisdən çıxanda ağa, gedəcəksən nənən Zəhranın ziyarətinə. Ağa, bizim bir dərdimiz var, o da hicab dərdidir. Onu nənəmiz Zəhraya çatdır ağa, nə olar? Bilirəm, anamız Zəhra deyəcək, İmam Hüseyin sizin üçün meyyardır. Bilirəm, ağa, qəbul edirik, düzdür, Kərbəlaya üst tutdu, getdi Kərbəlanı ziyarət elədi. Amma ki, Hüseyni olamadı. İllər boyu Hüseyin dedi, amma İmam Hüseyin məktəbindən dərs ala bilmədik biz. Heç Hüseyinçinin də bacısının başından hicabı açarlar, açmazlar valla. Nə olar xanım, düzdür, alimlərimiz də tutuldu, bu yolda qan da töküldü, amma bu hicab məsələsini həll edə bilmədi. Bizə xanım, heç olmasa bir yol görsə bu hicab məsələsi həll olsun, ilahi.
Yəqinən Həsən, ağa, bu məclisdən çıxanda hərənin öz ürəyində dərdi var. Nə olar, mən də bu məclisə gələndə Allaha and olsun, dedim İmam Zaman ağa, gedirəm bu məclisə çıxış eləyəcəm, mənim bu ürəyimdə olan halcəti ver, məni bu məclisdən əli boş çıxartma. Ağa, burada da elə bir kəsin ürəyində dərdi var ki, onu öz məhrəminə deyənmir, onun ürəyində olan halcəti bu qapıdan çıxanda ver. Desin, gəlmirsən bu məclisə, ala, bu da sənin hədiyyən. Nə olar ağa? Bir nəfər olur, bu əli aşığı olur. Həmişə bazarda Maviyənin vaxtında olur, səhv eləmirəmsə. Həmişə əli adın deyəndə bunu şallaqlayırdılar, vururdular. Çox yaşlı bir kişiydi. Bu gəlir evə, dua edir, deyir Xudaya, əli adın deyirəm, məni şallaqlayırlar. Mənə bir dənə oğul ver, onun da adını Əli qoyun. Buna Allah tala bir oğul verir, adını Əli qoyur. Bazarda Əli deyib çağıranda, vurmaq istəyəndə deyir, oğlumun adıdır da, oğlumu çağırıram. Budur, bax, Allahdan istəyir, Allah da ona verir, aşiqdir. Sən də bu məclisdən Allahdan istə, İmam-ı Zamandan istə, o da dua eləsin, Allah ürəyində olan hazəti sənə versin inşallah. Hər gül bitə çəməndə, özümdən asıl olmur. Həmişə münacət edildə, bu şeir mənim dilimdə əzbər olub. Harada olmasın bu şeiri həmişə deyirəm, bilmirəm nədir, amma həmişə yadıma düşür. Hər gül bitə çəməndə, gül yağsa oxşamaz. Hər daş şüşə kəsə, əlmasa oxşamaz. Min bir mənək yığılan toq ərşidə, ay aşıqlər, ondan birinin gözəlliyi Əbbasa oxşamaz. Ondan birinin gözəlliyi Əbbasa oxşamaz. Bayramınız mübarək olsun.